Dağda torpaq axtaranların nəzərinə bu videoya diqqətlə baxın. Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Dağın tam özündə 40 sot rəsmi çıxarışı olan, yəni yaşayış məntəqə tikinti təyinatlı, gözəl, füsunkar bir dənə torpaq sahəsi satışa çıxarılıb, dəyərli izləyicilər. Gözəl mənzərəsi var, Qafqaz sıra dağlarına açılan möhtəşəm bir mənzərədir. Burada siz otel, kirayə biznesi üçün kotejlər, restoran, ürəyiniz istəyən biznesi burada yarada bilərsiniz. Əla bir təklifdir. Mən belə qeyd edim ki, hələ belə bir torpaq bir dəfə, iki dəfə çəkərəm, çəkmərəm, çox idealdır. Bütün evləri görürsüz buradan, hamısı aşağıdadır. Oradan da bilinir ki, bu dağın özündəyik. Ətəyi də deyil ha, dəyərli izləyicilərimiz. Qazı, suyu, işığı, interneti, bütün kommunalları var. Bir sotunun qiyməti 9300 manatdır. Reallıq olsa uje gəlib danışmaq lazımdır. Ətraflı məlumat üçün səhifədə nömrəmiz qeyd olunubdur. Sağ olun, salamatda qalın.